Bugün Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu üzrə pensiyaların ödənişi həyata keçirilib. Fevral ayının pensiyaları yeni artımlarla verilib. Dövlət Sosial Müdafiə Fondundan bildirilib ki, pensiyaların minimum məbləği fevralın 1-dən 240 manatdan 280 manata çatdırılıb. Həmçinin bütün növ pensiyaların yanvarın 1-dən 14,7% indeksləşdirilərək artırılması təmin edilib. İndeksləşdirmə əsasında yanvar ayına aid pensiya artımı da fevral ayının pensiyası üzərinə əlavə olunur. Yaxın günlərdə digər bölgələr üzrə pensiyalar, həmçinin güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları da yeni artımlarla birgə ödəniləcək.